Aslında bütün bak bunlar yuxusuzluq, bilmirəm stres, ümumiyyətlə qidalanma, bunların hər biri bir-birinə çox bağlıdır. Gecə saat 7-dən sonra yemək yeməsən daha rahat yatırsın. Bilmirəm nə dərəcədə. Hətta amma indi deyirlər ki, mütəxəssislər deyirlər ki, yox, yəni yatmazdan 2 saat öncə, yəni yeməyi yemək olar, yəni 2 saat öncə. Amma yüngül yemək lazımdır. Ümumiyyətlə düzgün qidalanmaq lazımdır. Düzgün qidalanma nə deməkdir ümumiyyətlə? Bax bu burdan başlamaq lazımdır. Nədir sənin? Mənim üçün yox, mütəxəssisdən soruşaq, qonağımızdan soruşaq ki, ümumiyyətlə düzgün qidalanma nədir? Bizim qonağımız deməli Məsəti Hüseynova, sağlam qidalanma mütəxəssisi, qida təhlükəsizliyi hərəkatının rəhbəri. Salam, sabahınız xeyir olsun. Necəsiz Məsəti xanım? Salam, çox sağ olun. Siz necəsiz? Sualımıza cavab istəyirik. Ümumiyyətlə düzgün qidalanma, düzgün qidalanmaq lazımdır. Düzgün qidalan. Nədir bu düzgün qidalanma? Ümumiyyətlə düzgün qidalanma dedikdə sağlam həyat tərzində onunla paralel işlətmək lazımdır. Çünki sadəcə qidalanmaqla sağlam olmaq olmaz. Mütləq şəkildə sağlam həyat tərzi olmalıdır. Birinci növbədə stresdən uzaq olmalıyıq. Bəzən qidalanmanı dedikdə sadəcə qidalarla biz məsləhətləri verdikdə, amma stres faktorunu unuduruq. Əgər stres davamlı olarsa, burada artıq qidalanmamıza da təsir edəcək və sağlamlığımıza da təsir edəcək. Bundan başqa da biz mütləq şəkildə düzgün qidalanma deyiriksə, düzgün saatlarda və yaxşı olar ki, hər gün eyni saatlarda qidalanaq. Buna bizim hələ rejimli. Çünki orqanizm standart çalışma mexanizminə malikdir və yediyimiz qidalar nə qədər faydalı olarsa, onu eyni saatlarda qəbul etsək və düzgün miqdarda qəbul etsək, bu zaman artıq daha faydalı ola bilər. Düzgün qidalanma o demək ki, yəni vaxtına görə düzgün vaxtı və porsun. Hər insana görə, bəli, düzgün miqdarda qidalanmaq. Məncə, düzgün qidalanmada burada əsasən tərəvəz mütləq şəkildə qəbul olur. Tərəvəzi belə artıq qəbul etsək, o ziyan ola bilər. Düzgün qidalanmanın saatları, yəni hansılardır, hansı saatda biz qidalansaq, bu düzgün qidalanma hesab olunur. Və yaxud da hansı qidanı qəbul etsək, bu düzgün qidalanma hesab olunur. Hər bir insanın çəkisinə görə, gündəlik fiziki aktivliyinə görə və iş rejiminə görə qidalanması fərqli ola bilər. Amma ümumi standartları götürsək, biz 3 ana yeməyi nəzərdə tutmalıyıq və səhər yeməyi yaxşı olar ki, saat 10-dan sonra artıq olsun. Bəli, ona qədər çünki mədədə həmin yeməkləri, qidaları həzm eləyən fermentlər ifraz olunmur. Adam səhər saat 8-də işə gedir, məsələn 9-da işdə olmalıdır, 8-də evdən çıxır. O saata qədər su içə bilər və bir meyvə ilə, məsələn, almanı mən məsləhət görərdim, gümrah olması üçün insanın, eyni zamanda da həmin ona qədərki periodda o mədədə daha öz faydalı xüsusiyyətlərini verəcək, eyni zamanda qana lazımı elementləri keçirə biləcək. Ondan sonra artıq biz dediyimiz səhər yeməyini yüksək kalorili də ola bilər, qəbul edə bilərik. Və bundan sonra artıq saat 10-da qəbul etdiyimiz yeməyə əsasən naharımızı planlaya bilərik ki, nə qədər yiyəcəyik və hansı saatda yiyə biləcəyik. Və yaxşı olar ki, siz çox gözəl qeyd elədiniz, yuxudan əvvəl 2 saat deyil, hətta 3 saat əvvəl heç nə yeməməyimiz daha yaxşı olar. Çünki artıq yuxuda da bildiyimiz kimi müəyyən proseslər gedir orqanizmdə. Əgər biz yatmadan öncə qidanı yesək, səhərə qədər orqanizm demək olar ki, yatmayacaq, dincəlməyəcək, eyni zamanda o yeməkləri həzm etməklə məşğul olacaq. Və bu da immun sistemini birbaşa çöktürən əlamətlərdən biridir ki, bundan uzaq olmaq lazımdır. Məsəti xanım, mən saat 7-dən sonra ümumiyyətlə qida qəbul etmirəm. Yəni, çox belə açsam, meyvədir və yaxud da çaydır, qara çay, yaşıl çay istifadə etmirəm. Qara çaydan istifadə edirəm və bu doğrudan da gecə yuxusuna çox müsbət təsir edir. Bir saniyə, amma mən bildiyimə görə düzgün qidalanmadan danışırsa, qara çay? Yox, axşam saatlarında deyirlər meyvə yemək. Əslində, şəkər olduğuna görə? Meyvəyə görə dəyişə bilər. Bir də bilirsiniz necədir? Bu, necə ki, əvvəl qeyd elədim, hər insanda fərqlidir. Əgər, məsəl üçün, xanım gün ərzində müəyyən meyvədən qidalanmayıbsa, o axşam saatında da o meyvəni yiyə bilər. Ancaq yox, günün bütün saatında yüksək kalorili qidalar qəbul edib, meyvəni də qəbul edib, axşam bir də meyvəni qəbul edirsə, bu zaman artıq o zərərli ola bilər. Aha, aydındır. Buyur. Bəs gündə 2 litr su içmək söhbəti, bu nə qədər realdır?
Bu da yenə də hər orqanizmə fərdi yanaşmaq lazımdır. Biz əgər dünya standartlarını götürürsə, hər kilogram bədən çəkisinə görə 30 milliqram standart hesab olunur. Ancaq yüksək temperaturdadırsa, açıq havada çalışırsa, idmanla məşğul olursa, tərləməyə daha çox məruz qalırsa, bu miqdarı biraz artıra bilər. Məsləhəti xanım, bəs bu payız, yaz, yay mövsümü üçün fərqlilik göstərirmi? İndi payızda artıq daxil olmuşuq, payız mövsümündəyik və bu mövsümdə qidalanmamızdır, su qəbulumuzdur. Bunu necə tənzimləməliyik? Su qəbulumuz həmin dediyimiz o 30 milliyə əsasən 1 kiloqramda hesablayırıq. Bu, hər fəsildə olmalıdır. Aha. Çünki su, orqanizmdə gedən proseslərin 70-80% su hesabına gedir. Ona görə biz qışda da suyu içməliyik. Ancaq yay mövsümündə dediyimiz kimi temperatur yuxarı olduğundan daha çox tərlədikdə o miqdarı artıra bilərik. Bununla yanaşı biz burada ancaq həmin su miqdarına çaya aid eləyə bilmərik. Sadəcə su, meyvə şirələri qəbul etmiş olsaq, həmin maye balansımızı təmin edirik. Ümumiyyətlə, payızdan danışmışkən, payızda necə düzgün qidalanma lazımdır? Əvvəla nəzərə alsaq ki, payız fəslində xroniki xəstələr və digər xəstələr baş qaldırır. Təbii ki, qidaya da diqqət eləmək lazımdır. Payız fəslində qidalanma, düzgün qidalanma. Düzgün qidalanmanı fəsillərə görə bölmək istəməzdim. Çünki əgər biz immun sistemimizin güclü olmağından danışırıqsa, biz ana bətnindən başlayaraq bütün həyatımız boyu immun sistemimizi zəiflədən, bütün əlamətlərdən, amillərdən uzaq durmalıyıq. Və eyni ilə də payız mövsümündə daha çox viruslara qarşı zəif orqanizmlər daha çox müdafiəsiz olur. Buna görə mütəmadi olaraq yaxşı olar ki, biz orqanizmdə check-up-lar deyirik, bu qan analizləridir ki, müəyyən vitaminlər var ki, bunlar çox vacibdir. Buna mən D vitaminini göstərə bilərəm və digər maqneziumdur. Bunları mütəmadi olaraq biz yoxlamalıyıq. Əgər onlar bizdə azdırsa və yaxud bilmiriksə, tutaq ki, gün ərzində heç bir iş görmədən çox yorğun hiss ediriksə, baş ağrılarımız daha çox olursa, yuxu rejimimiz normal deyilsə, artıq biz D-nin aşağı olduğundan şübhələnə bilərik. Ona görə yaxşı olar ki, daha çox bol vitamin və minerallarla zəngin qidalara üstünlük verək. Bunlardan da əsasən biz yenə də meyvə tərəvəzi mütləq şəkildə göstərməliyik. Hansılar? Meyvə tərəvəzi yaxşı olar ki, mövsümü meyvə tərəvəzlərdən istifadə edək. Çünki mövsümündə olmayan meyvə tərəvəzlərin tərkibində həddindən artıq pestisidlər çox olur. Və təbii ki, biz o həmin meyvədən istədiyimiz mineralları, vitaminləri ala bilmərik. Ona görə ancaq mövsümündə olanda bunu çox istifadə etmirlər. Birinci növbədə buna diqqət eləməliyik. İkinci növbədə həmin o meyvə tərəvəzi düzgün miqdarda qəbul etməliyik. Məsələn, bir orqanizm gün ərzində 3-4 tərəvəzi qəbul etməsi normal hesab olunur. Eyni zamanda biz onun tərkibinə görə də bölsək, mütləq şəkildə hər qidamızın yanında tərəvəzlər olmalıdır. Hər yeməyimizin yanında tərəvəzləri qəbul etməliyik. Meyvələri isə ara öğün olaraq tək-tək qəbul etməyimiz daha yaxşıdır. Bir maraqlı məqam da var. Ümumiyyətlə, indi bugün koronavirusun tüğyan etdiyi bir dövrdəyik. Şükür ki, indi yavaş-yavaş azalma gedir. Buna çox şükür edirik. Amma koronavirusa yoluxmuş insana məsləhət görürlər ki, çox yiy, yeməyə diqqət elə. Əslində necədir? Yəni, adım məsələdir ki, yeməyə diqqət etmək lazımdır. Yəni də düzgün qidalanmaq lazımdır. Hansı yeməklər məsləhət görülür? Ki, nəzərə alın ki, həmin insanlar yemək istəmirlər. Bəli, və həmin insanlar ümumiyyətlə dad bilmə məsələsi də itir. Yəni, nə tövsiyə edərdiniz bu halda? Bu halda da yenə əsasən biz nəyə görə çox yemək yedirik? Əslində də çox yemək deyil də düzgün qidaları seçmək lazımdır ki, daha çox vitaminli, minerallı və eyni zamanda orqanizmə lazım olan makro və mikro elementlərlə zəngin yeməklər lazımdır. Və bu halda biz əsasən nəyi nəzərdə tutmuruq? Biz orqanizmimizdə immun sistemimizdən danışırıqsa, bu zaman artıq biz mütləq şəkildə bağırsaqları, mədə-bağırsaq sistemidir, həzm sistemini gücləndirən qidalardan söhbət etməliyik. Hal-hazırda təəssüflər olsun ki, əksər qidalarımızın tərkibində faydalı bakteriyalar yoxdur. Mən buna qatığı aid eləyə bilərəm, kefirdir. Və yaxud daha əvvəllər çox istifadə edirdik, bulyonlar, sümük suyu dediyimiz qaynadırdıq, hansı ki, bunların tərkibində çox faydalı bakteriyalar var. Mütləq şəkildə həmin xəstəlikdən sağalan insanlarda, eyni zamanda da immun sistemini gücləndirən insanlarda həftədə 3 dəfə mütləq sümük suyu dediyimiz bulyonlardan istifadə etməlidirlər, çünki onun tərkibindəki həmin o zəngin
lazımı elementler organizme faydasını verecek. Eyni zamanda da mütləq şəkildə ev üsulunda hazırlanmış qatıqlardır ki, kefirlərdir ki, bundan istifadə etmək lazımdır. Həmin o sağalan insanlara da bu iki qat fayda göstərəcək. Çünki əgər faydalı bakteriyalar olarsa, probiotiklər deyə bu dəqiqə hər yerdə artıq dəb halını alıb, bu, həzm sistemini həddindən artıq yaxşılaşdırır və orqanizmə düşən virusları məhv etməyə qadirdir və eyni zamanda da immun sistemimiz güclü olarsa, təbii ki, yoluxma ehtimalımız da az olur. Təbii ki, o zaman hər gecə bir yəni fincan qatıq yeməkdə fayda var deyə bilərik. Hər gecə deməyə, yenə ara öyün olaraq biz bunu eləyərdik. Çünki bəzən olur ki, bunu da istəyərdim qeyd edeyim. Çünki çox bilinən yanlışlardandır. Yeməklərlə birlikdə qatığı qəbul eləyirlər. Bu həddindən artıq zərərlidir. Çünki qatıq mədə turşusunu məhv eləyir. Mədə turşusunu məhv elədiyi üçün yediyimiz qida da düzgün şəkildə həzm olunmur. Qatığı mütləq şəkildə yeməkdən ya bir saat əvvəl və yaxud da ki... Axşam saatlarında? Olsa. Axşam saatlarında yuxudan 2-3 saat, saat əvvəl ola bilər. Yəni qatıq çörəyi yiyən insanlar da var axşam. Ola bilər, yəni o da mümkündür. Bəzən daha faydalı olsun deyə yulaf, arpa, 2 məsəl üçün yemək qaşığı yulafı 200 qram, 250 qram qatıqda həll edib yemək həddindən artıq faydalıdır. Bu da yəni istifadə oluna bilər. Qatıqdan söz düşmüşkən, kiçik bir sualım olacaq, bunu da ünvanlayayım, Məsəd xanım. Deməli, arıqlamaq məqsədi ilə bəzən yəni, qarabaşağı qatığa əlavə edib, saxlayıb, yəni onun şişəndən sonra artıq o yumuşalandan sonra yeyirlər. Adətən xanımlar bunu çox edir. Bu düzgündürmü arıqlama məqsədi ilə istifadə edəndə? Hər zaman qeyd etdiyimi bir də qeyd edəcəm. Ümumiyyətlə, biz gündəlik həyatımızı normal yaşaya bilməyimiz üçün, həyatı funksiyalarımızı yerinə yetirə bilməyimiz üçün bizim orqanizmimizə 40-dan 70-ə qədər makro-mikro elementlər lazımdır. Və adətən xanımlarımız bu formada monodietlərdən, monopəhrizlərdən istifadə edirlər və az bir zamanda çəki atırlar. İnsanlar tanıyıram ki, bu dietdən istifadə edir. Bəli, təsəvvür edin ki, o əgər cavan orqanizmdirsə, dərhal təhlükəsini göstərə bilmir. Amma müəyyən bir vaxtdan sonra həmin insanlarla ünsiyyətdə olsanız, görərsiniz ki, nələrdən şikayət edirlər. Saç tökülməsi, dırnaqların qırılması, xroniki yorğunluq, qəbizlik və bu xəstəliklər saymaqla qutarmaq olmaz. Və bunun səbəbi məhz o monodietlərdir ki, hansı ki çəki vermək üçün digər vacib elementlərə qəbul etmir orqanizm, təbii ki, artıq vitaminsizlikdən həmin əlamətlər baş verə bilər. Ona görə mütləq şəkildə bu cür dietlərdən uzaq dursunlar. Ancaq deyək ki, qarabaşaq, qatıq o formada ziyandırmı? Xeyr. Həftədə müəyyən günlərdə istifadə edə bilərlər. Məsədə xanım, hansı yeməyin qarşısında acizsiz? Heç bir. Ona görə də, bax gəlirsiniz ki, ac deyilsiniz, toxsuz, amma o yeməyə görə deyilsiniz ki, mən bunun mütləq dadına baxmalıyam. Elə bir yemək yoxdur, çünki mən çox iradəli bir insanım və demək olar ki, iradə boyunca, bir neçə dəqiqəlik sizi tərk etsə bəs. Tərk etmir. Yəni, həyatım boyunca eyni qidalanmadayım və istəyir toy olsun, məclis olsun, mənim miqdarım var, o miqdarı keçməyəcək. Neçə ildir bu cür yiyirsiniz? Elə anadan olandan, hər zaman. Yəni, mənim anam həmişə sağlam qidalanmanın təbliğatçısı olub, elə qidalandırıb, mən düşünmüşəm ki, elə belə də olmalıdır. Yəni, indi də çox rahat hissəyirəm. Yəni, heç dadına baxmamışam. Ən sevdiyim yemək mövsümü gəlir, xəngəldi, amma az da yeyirəm onu. Yəni, deyim ki, sizə heç yemirəm. Yəni, çox olsanız, gətirib sizə ki, bizə nə xəngəldi bu, dadına baxmayacaqsınız. Baxaram, amma yəni, bilirəm ki, həmin günü mən xəngəli yeyirəmsə, digər yeməklərdə azalda bilirəm miqdarı. Bəli, və yaxud da ki, gecə saatıdırsa, istəyir xəngəli orada ən sevdiyim formada bişirsələr belə yeməyəcəm. Məsəd xanım, xəngəl yerli fast fooddur da, mən onu elə adlandırıram. Bir növ yerli Azərbaycan sayarı fast fooddur, yəni xəmir olduğu üçün belə düşünürəm. Yox, daha fast food deyil. Əslində biz deyərdik ki, fast foodu tam olaraq xəmirlərə aid etməyək. Fast food daha çox əl üstü hazırlanır. Amma kalori baxımından demək olar ki, eynidir. Təşəkkürlər, minnətdarıq sizə. Bizim qonağımız bugün Məsəd Hüseynova, sağlam qidalanma mütəxəssisi, qida təhlükəsizliyi hərəkatının rəhbəri. Biz qidalanmadan danışırdıq payızda və ümumiyyətlə düzgün qidalanma necə olmalıdır, nə cür düzgün qidalanmalıyıq.
Amma bəzən deyirlər ki, yəni orqanizmdə şıltaqlığına qulaq asmaq lazımdır. Bəzən həftənin sonlarında daha çox bunu edirlər ki, nə istəyir qoy yesin. Mən özümü mükafatlandıranda şokolad yeyirəm. Belə davamlı yemirəm, ancaq özümü mükafatlandıranda. Əgər gün içində yaxşı bir şey etmişəmsə, mükafatlandırıb şokolad yeyirəm, amma səhər saatlarında.